İmam kimdir? Dini bəyan edən, Qur'anı dəqiq təfsir edən, peyğəmbər zamanında aktual olmayan hökmləri izah edən şəxs. Peyğəmbər zamanında bu hökmlər dil soruşulmurdu, peyğəmbər də cavab verilmirdi. Amma peyğəmbərdən sonra imamdan soruşulur, imam cavab verir. Bir də nə xəlifələri də baxın, neçə dənə yerdə belə mühüm məsələlər olub deyib biz bilmirik, əleyhissalam çağırın əz mövzular olub ki, Əli sulam gəlib, çünki o elm ki, peyğəmbərin qəlbində, sinəsində idi, onda da var axı. Gəlir, cavab verir. Mədinətul Elm və Əliyün babu haddə babçıda qapıdır. İmam şübhələrə cavab verən. İmam İslamı təhrifdən və bidətdən qoruyan şəxs. Şəkdə olanların şübhələrinə cavab verən şəxs. Dini hər növ azğınlıqdan qoruya bilən kəs. Hər də görürdü ki, məsələn, dinin yolu xətt çıxır həttən uzaqlaşır din həqiqi din çanarlaşır bidətlər, təhriflər baş alır. İmam orda özünü verir qabağa. Harda dinə xəter var, orda İmam, ordadır.